sizin hamınızı salamlayıram. SOKAR'ın baş ofisinin insan resursları departamenti. Hoş geldiniz. Hürmet Mehmet, teşekkür ederim ki insan resursları departamenti məhz onun inisiyativindən yaradılıb. Ona görə ki, bilirsiniz ki, 20 ildir ki, hasilə sənayesində biz ictimai nəzarət formasının formalaşdırma, mexanizmin formalaşdırması çalışırıq, elə demirik. Yəni bilirsiniz ki, böyük rüşvət var idi Şəqəbulda. Rüşvətin qarşısının alınmasında böyük rol oynayır. Daimi olaraq izləyən bir həm QHT rəhbərləri təbii ki, ekspert olaraq minnətdaram ki, belə bir şəffaf fəaliyyət qura bilmişsiniz təbii ki. Məncə sizin departament, yəni departamentlərdəndir ki, Mirvari xanım da qeyd etdi. Birmənalı şəkildə burada rüşvət, korrupsiya tapşırma, bu tip hallar praktik olaraq yoxdur. Yəni demək olar ki, yoxdur, yoxdur. Ona görə təşəkkür edirəm ki, belə bir fəaliyyəti qura bilmişsiniz. Keçir və mən sizə deyim ki, bütün digər təcrübələrdə tamamilə fərqli menecment ixtisası üzrə və çox məmnun qayıtlar. Təbii ki, mən də həmkarlarımın fikrinə atılıram və sizin fəaliyyətinizi çox yüksək qiymətləndirirəm. Həqiqətən də təqdirə layiq bir hal. Rüşvət mərkəzinin fəaliyyəti belə alqışlayır. Yəni, çox yaxşı. Şirkətində tələb olunan universitet ixtisasa sahib olub. Normal biliyə, savada malik olan insanlara heç bir məhdudiyyət, nə işə qəbulda, nə təhsil almaqda, nə onlar əvvəldə məhdudiyyət. İnsan resursları üzrə departament SOKAR'ın yeganə strukturudur ki, vətəndaş cəmiyyətində işləyir, açıldı və artıq neçənci ildir ki, həm illik hesabatlar, həm də yarımillik hesabatlarla bağlı vətəndaş cəmiyyəti dəvət edir, öz fikirlərini söylüyür. Suallarına cavab verir. Bu həm də onu göstərir ki, ictimai nəzarətdən bu departament baxmayaraq ki, son illərdə daha ağır yük düşür üstünə, daha çox cəmiyyətdə belə deyək ki, müəyyən fikirlər səslənir, çünki işə qabıl, ixtisarlarla bağlı məsələ və s. Amma hər zamanda tam şəkildə şəffaf fəaliyyət edir. Eyni zamanda biz maraqlı bir hadisənin də şahidi olduq. Bu da günəşli platformasında qəza baş verərkən, sizin departament yenə də müəyyən proseslərdə çıxdı irəli və eyni zamanda həmin dövrdə həm də biz başqa bir nümunəndə şahid olduq ki, şirkətin prezidentinin fərdi fədakarlığı da oldu. Həmin platformada iclasın keçilməsi, oraya inməsi, orada insanların xilasında iştirak etməsi, sonraki bu günlərdə bir günlərlə bağlı orada tədbirin birbaşa orada keçilməsi, bu yaxşı nümunələrdir. İşi şəffaf olan, işində problemi olmayan və yaxud da ki, hesab edirəm ki, problemi olub, onu bilib aradan qaldırmaq arzusu olan hər bir struktur rəhbəri sizdən, sizlərdən faydalanmağı istəyər. Ona görə də mən hər birinizi çox yüksək qiymətləndirib, elə tək öz adımdan demirəm, bütün departamentimiz adımdan. Siz fəaliyyət göstərin və sizin hər birinizi bütün cəmiyyət tanıyır, qiymət verir. Hörmət eləyir, bunu özünüzdə hiss eləyirsiniz. Cəmiyyətdə də, ona görə də sizə də uğurlar.